8 noyabr xalqımızın tarixində əbədi qalacaq. Şuşada səfərdə olan Prezident İlham Əliyev bildirib ki, şəhərin işğaldan azad edilməsi böyük qəhrəmanlıq, peşəkarlıq, milli ruh tələb edirdi. Azərbaycan hərbiçiləri bütün bu ülvi xüsusiyyətləri nümayiş etdirdi. Mən Şuşaya qələbə yolu ilə gəlmişəm. O yol indi açılıbdır, yol yox idi. Dağlardan, meşələrdən, dərələrdən keçərək, onlarla kilometr məsafəni qət edərək, qəhrəman Azərbaycan hərbçiləri yol boyunca kətləri, qəsəbələri düşməndən azad edib, Şuşa şəhərinə yaxınlaşıb, Daşaltı kəndini azad edib və ondan sonra Şuşanı işğalçılardan azad edib. O vaxtki müdafiə naziri hansı ki demişdi ki, Şuşa əldən getsə başıma güllə çakacağım, qorxaqcasına Şuşadan qaçmışdır. Ondan sonra isə ermənilər bu əməliyyat, güya əməliyyat haqqında əfsanələr uydurmuşlar. Dağlarda toy. İndi biz onları elə toy tutmuşuq ki, onlar bu dərsi əbədi yadda saxlayacaqlar. Qəhrəman Azərbaycan övladları mükəmməl hərbi əməliyyat keçirərək, cəsarət, rəşadət, qəhrəmanlıq, güc, milli ruh nümayiş etdirərək Şuşanı işğalçılardan azad etdi. Prezident dövlət bayrağı meydanı açılanda etdiyi çıxışını da xatırladıb. Bakıda möhtəşəm dövlət bayrağı meydanın açılanda mən çıxış edərkən demişdim ki, gün gələcək və Azərbaycan bayrağı işğal edilmiş torpaqlarda, o cümlədən Şuşada qaldırılacaqdır. Və bu gün gəldi. Xatırlayıram, erməni separatçı rejiminin bəzi dırnaqarası nümayəndələri o vaxt demişdilər ki, ancaq bir halda Azərbaycan bayrağı Şuşada qaldırıla bilər. O da əgər Azərbaycan dırnaqarası Dağlı Qarabağ Respublikasını tanısa və Azərbaycan Dağlı Qarabağda öz səfirliyini açsa. Görün, nə qədər iyrənc, nə qədər təkəbbürlü ifadələr işlədilirdi. İndi sıçan kimi oturublar. Dillərini qoyublar qarınlarına. Bir kəlmə də söz deyə bilmirlər. Biz gəlmişik bura qalib kimi. Bayrağı da qaldırmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Döyüşə döyüşə gəlmişik. Heç kim bu torpaqları bizə elə belə verməyib. Heç bir danışıqlar, heç bir əhmiyyətə malik deyildi. Dövlət başçısı deyib ki, biz gördük ki, ancaq öz gücümüzlə öz torpaqlarımızı azad etməliyik və bunu etdik. Bütün dünyaya gücümüzü sübut etdik, göstərdik, düşmənin başını əzdik. Düşmənin başını əzdik.